Səsət ibn Suhan deyir ki, Əntə əfzəl əm Nuh. Bir neçə peyğəmbərdən sual edir. Sən əfzəlsən yoxsa Həzrəti Nuh? Buyurur, ənə əfzəl min Nuh. Mən Həzrəti Nuhdan da fəzilətdə üstünəm. Ta mən hədisin o ərəbi hissələrini keçirəm, neçə səbəb deyir. Deyir, birinci səbəb budur ki, qövmi Həzrəti Nuhu incitdi, əziyyət verdi, Allahdan onlara bəddua elədi. Quran-ı Kərimdə Nuh surəsinin 26-cı ayəsində keçir. وَقَالَ نُهْ رَبِّ لَا تَزَرْ عَلَى الْأَرْضِ مِنَ الْكَافِرِينَ دَيَّارًا. Allah kafirlərdən yer üzündə bir nəfər belə saxlama. Deyir, amma Peyğəmbər sallavatullahdan sonra bu ümmət mənim başıma o qədər müsibət açdı. Amma mən bir dəfədə bu ümmət üçün bəddua eləmədim. Və ikinci səbəb, Həzrət Nuhun oğlu Kənan Cədidağına kafir oldu, üst çevirdi. Buyurdu ki, amma mənim övladlarım behiş cavanlarının ağasıdır, Həsən və Hüseyin. Sə'd ibn Suhan buyurdu, Ya Ali, əntə əfsəl ən İbrahim, əm İbrahim, de görüm sən fəzilətdə üstünsən, yoxsa Həzrəti İbrahim? Əmirül Müminin əleyhissalam buyurdu, ənə əfzəl. Mən Həzrəti İbrahimdən də fəzilətdə üstünəm. Səbəb gətirdi, o hadisəni bilirsiniz, mən biraz üstündən tez keçirəm ki, qonaqlarımızdan faydalanar. Həzrəti İbrahim əleyhissalam Allahdan istədi ki, Allahümə ərini keyfə tuhil mevta. Allah, ölülərim necə dirildəcəksən, dirildirsən mənə göstər. O 4 quş doğradı, qiymə qarışdırdı, 4 dağın başına hərəsindən bir parça. Və izqalə İbrahim Rabbi ərini keyfə tuhil mevta. Əl-Bəqərə surəsinin 260-cı ayəsində bu hadisə geniş izah edilir. Həzrət İbrahim dedi ki, Allah, ölüləri necə dirildirsən mənə göstər. Allah Teala buyurdu, əvələm tu'min. İbrahim, məhər sən iman gətirməmsən, inanmırsan. Bu inan baxımından. Qalə, bəla, vəlakin liyətməinnən qəlbi. Yox, Allah, mən inanıram, iman gətirmişəm. Amma istəyirəm, görəm, qəlbim rahatlıq tapsın. Görüm, daha rahat olun. Əmirül Müminin əleyhissalam buyurur ki, Ləv kuşifə liyəl-ğita məddətdu yəqinən. Əgər bütün pərdələr mənim gözümdən götürülsə, imanımda zərrə qədər artmaz. Yəni, o artması üçün göstərməsini istədi. Amma mənim gözümdən bütün pərdələr belə götürülsə, zərrə belə imanımda dəyişiklik olmaz. Sə'd ibn Suhan 2 sual qaldı, onu da oxuyayım. Əntə əfsəl əm Musa, ya Əli, sən fəzilətdə üstünsən, yoxsa Həzrət Musa? Qalə Əli əleyhissalam, ənə əfsəl min Musa. Dedi, mən Musadan da fəzilətdə üstünəm. Səbəb, deyir, eşidibsiz o hadisəni. Həzrət Musaya qardaşı Harunla get Fironun qardaşı Harun əleyhissalam da xəlifəsi idi, vəziri idi, o da peyğəmbər idi. Dedi, gedin Fironun sarayına bu əmri çatdırın. Həzrəti Musa əleyhissalam bilirsiniz də, Qibtilərlə öz yaxınlarından biri Fironun əskəri ilə mübahisə eləyirdi. Həzrəti Musa əleyhissalam ayranda onu itələdi, məqsədi ona ziyan vurmaq deyil idi. O əskərin başı daşa dəydi orada və Həzrət Musa əleyhissalamı axtarırdılar deyə təqib edirdilər, o daldalanırdı, gizlənirdi. Dedi ki, qalə Rəbbi inni qətəltu minhum nəfsən, fəəxafu ən yəqtuluni. Dedi, mən onlardan bir nəfəri öldürmüşəm. Qorxuram, gedən məni də neynəsinlər? Öldürsünlər. Əmirül Müminin əleyhissalam buyurur ki, amma o vaxt ki, Bəraət surəsi gələndə, heç bir səhabət cəsarət edib, o vərəqləri alına alıb, müşriklərin qarşısında küçədə oxumadı. Dedi, mən o Bəraət surəsini aldım əlimə, Peyğəmbər sallavatullahın əmri ilə. Müşriklər, halbuki mən onların bir çoxlarının atalarını qətlə yetirmişdim. Bir çoxlarının qardaşlarını, övladlarını. Amma mən qorxmadım ki, mən bunu oxuyanda onlar məni qətlə yetirər. Mən elə onların hər birinin qarşısında oxudum və
Leylətül Məbit hadisəsinə toxunur ki, mən ona görə üstünəm ki, Peyğəmbər salavatullah Məkkədən Mədiniyə hicrət eləyəndə bir səhabə cəsarət eləyib Peyğəmbərin ölüm yatağına girmədi. Oradan sağ çıxacağı məlum deyil idi və Peyğəmbərin ölüm yatağına girdim və orada düşünmədim ki, məni görəndə onlar öz ata-babalarının, övladlarının, qardaşlarının qisasını məndən alarlar. Bu səbəbdən mən Həzrəti Musadan fəzilətdə üstünəm, əfzələm.